2018-ci il Range Rover Velar. 111 min mil yürüyüşləndir maşın. 13 min dollar start qiymətdən maşın auksyona çıxacaq bu günləri. Qabaq hissəsində heç bir zədə yoxdur. Panorama lükdür. Açarsız daxil olma 4 qapıda da kör nöqtə mövcuddur maşında. Maşının zədəsidir. Zədəsiz auksyona çıxır. Ağ dəri sidenik, sidenikin elektron idarə olunması, memori paket, elektron pribor, multirul, sidenikin isidilməsi, soyudulması mövcuddur. Buradan da VIN kodunu qeyd eləyirəm.